Azərbaycanın Qarabağ erməni işğalından azad etdikdən sonra Qərbin siyasi təzyiqləri ilə üzləşməsi müasir dünyada ikili standartlar siyasətinin geniş tətbiq olunduğunu açıq şəkildə ortaya çıxarır. Bu fikir Türk Ağsaqqallı İctimai Birliyinin təşkilatçılığı ilə Avropanın ikili standartları, Azərbaycana qarşı məkilli davranışların arxasındakı səbəblər adlı tədbirdə səsləndirilib. Bildirilib ki, Azərbaycan dövləti siyasi iradə nümayiş etdirərək beynəlxalq təşkilatların 30 ildə yarada bilmədiyi sülhü 2020-ci ilə 44 gün ərzində təmin edib. Bugün bölgədə yeni siyasi reallıqlar yaradan Azərbaycan sülh, əməkdaşlıq və inkişaf istiqamətlərində irəli doğru addımlar atır.